Arif Bey, günün anlam ve önemiyle bağlı birini seçelim. Bugün Böyük Mehmet Emin Resulzade'nin anadan olmasının 138 illiğiydi. Resulzade bir şahsiyet olarak yalnız Novxanı kendi için, yalnız Bakı şehri için, yalnız Azerbaycan için yok, yalnız Qafqaz için yok, bütün dünya için mühteşem bir şahsiyetdir. Azerbaycan halkı fəxr etməlidir və daim fəxr edir ki, Azərbaycanda Rəsulzadə kimi böyük bir şəxsiyyət doğulub, həyatını yaşayıb, burada yaradıcılıqla məşğul olub. Məhəmməd Əmin Rəsulzadə təkcə Azərbaycan dövlətinin banisi deyil, Azərbaycana aid olan bir çox başlanğıclar məhz Məhəmməd Əmin Rəsulzadənin adı ilə bağlıdır. Məhəmməd Əmin Rəsulzadə böyük siyasətçi olmaqla yanaşı, həm də qüdrətli bir jurnalist idi, marifçi idi, xeyriyyəçi idi. Məhəmməd Əmin Rəsulzadə istər Azərbaycanda, istər İranda, istər Türkiyədə, istər Rusiyada bir çox mətbuat orqanlarında öz yazıları ilə çıxış edirdi. Azərbaycanda, İranda, Avropada bir çox qəzetlərin, jurnalların təsisçisi və baş redaktoru idi. Məhəmməd Əmin Rəsulzadə bir ədəbiyyatşünas kimi çox böyük bir qüdrətli bir şəxsiyyət idi və Məhəmməd Əmin Rəsulzadənin əsərləri, onun əsrimizin Siyavuşu əsəri, Nizami böyük Azərbaycan şairi Nizami Gəncəvi adlı əsəri və digər bu tipli əsərləri. Eyni zamanda Məhəmməd Əmin Rəsulzadə şeir yazırdı, piyeslər yazırdı. Onun Qaranlıqdan Aydınlığa piyesi tamaşaya qoyulmuşdu və çox böyük uğur qazanmışdı. Məhəmməd Əmin Rəsulzadə uzağı 18 yaşından başlayaraq Azərbaycanda çox böyük işlər görən bir şəxsiyyət idi. O, Azərbaycandan sürgün olunduğu dövrdə İranda çox böyük işlər gördü. O, yalnız Müsavat Partiyasının qurucusu deyil. O, həm də Ümmət Partiyası, Ümmət Təşkilatının qurucusu idi. Məhəmməd Əmin Rəsulzadə Canubi Azərbaycanda Avropa tipində çıxan ilk qəzetin, İran Nau qəzetinin həm yaradıcısı, həm baş redaktoru idi. Məhəmməd Əmin Rəsulzadə İranda Azərbaycan Demokrat Partiyasının, İran Demokrat Partiyasının yaradıcılarından biri və rəhbərlərindən biri idi. Yəni, şəxsiyyətin miqyası həddən artıq böyükdür. Məhəmməd Əmin Rəsulzadə bütün dünya üçün fəxr olunacaq bir, bəşəriyyət üçün vacib olan böyük bir şəxsiyyətdir. Və onun Azərbaycanda anılması təbiidir. Əslində, bugün bütün Azərbaycan xalqı Məhəmməd Əmin Rəsulzadənin doğum günü münasibəti ilə sevinir. Buna şaddır, bununla qürur duyur. Və əgər indi Azərbaycanda anti-milli rejim hökm sürməsəydi, Məhəmməd Əmin Rəsulzadənin ideyalarına əsaslanan bir hakimiyyətimiz mövcud olsaydı, yəqin ki, bugün təkcə Müsavat Partiyası üçün, təkcə Novxanı kəndində keçirilən bu balaca tədbir üçün yox, bütövlükdə bütün Azərbaycan üçün çox böyük bayram günü kimi qeyd olunacaqdır. Buyurun. Buyurun, 10 nəfər maskada olun. Niyə? Ziyarətə, pandemiya ilə əlaqədar. Yəni pandemiyanın, hər dəfə biz bu mövzularda danışırıq. Bəli. Pandemiya ilə əlaqədar, hətta 150 nəfərin qapalı məkanda toy məclisi keçirmək qərarıdır. Toy məclisində 150 nəfər iştirak edir. Açıq havada isə, ümumiyyətlə, üzr istəyirəm. Mənimlə danışın, mənimlə. Mənimlə danışın. Onun buraxın keçsin. Niyə görə onunda? Hansı siz nəyə əsaslanaraq bizə deyirsiniz ki, onun keçin? Heç burada çox adam da yoxdur əslində. Onun. Onun ola bilər. Hansı qanunla da? Siz mənə qanunu göstərin ki, hansı qanunla siz mənə deyirsiniz ki, onun. Niyə onun keçməliyik? Hansı qanunla? Ümumiyyətlə açıq havada əgər məsafə saxlanılırsa, ümumiyyətlə hər hansı bir say məhdudiyyəti yoxdur. Yəni qanunda belə yazılıb. Göstərişdir. Göstərişlə idarə olun burada, dövlətdən keçən dəfə də bu sözü burada demiş ha, eyni sözü biz neçə dəfə deyək. Qanun göstərir, qayda göstərir ki, harda yazılıb ki, onun keçməliyik, biz ona əməl eləyək. Yəni biz qanuna qalsın. Yox, yəni 10 nəfər keçsin. Niyə onun? Kim deyir, kimin, hansı qayda ilə, hansı normativlə müəyyənləşib ki, onun getməliyik, göstərin, əməl eləyək, yəni problem yoxdur. Göstərişlə olmaz da, deyirəm ki, dövlət göstərişlə idarə olunmur. Dövlət qanunla idarə olunur. Konstitusiya ilə idarə olunur. Öz ölkəmizin ərazisində, öz kəndimizin ərazisində bizim hərəkətimiz niyə məhdudlaşdırılmalı?
Özü de bugün bilirsiniz Mehmet Emir Asuzade'nin doğum günü. Mehmet Emir Asuzade'nin doğum günü tekçe müsavatçıların, tekçe deyək ki Azərbaycanın demokratik qüvvələrinin bayramı deyil bu. Bütün Azərbaycan xalqının bayramı. Bugün Azərbaycan dövləti kimi bir dövlətin olmasına görə biz Mehmet Emir Asuzade'yi borçluyuz. Azərbaycanın dünya xəritəsində yer almasına görə biz Mehmet Emir Asuzade'yi, onun tərəfdarlarına, onun silahdaşlarına, onun apardığı mübarizəyə borçluyuz. İndi biz onun məzarı üstünə getmək istəyirik. Burada çox adam da yoxdur. Burada bir 50-60 adam var. Siz deyirsiniz ki onun getməlisiniz. Hatta 20 yanvarda 15-15 deyirdiniz. İndi burada 10-10 deyirsiniz. Nəyə əsasən deyirsiniz onun getməlisiniz? Kim tələb eləyir? Göstərişi kim verir? Distansiya saxlayırıq, gedirik. Yəni bu nahaq yerə qanqaraçılıq yaratmağa mənası yoxdur. Açıq havada yəni məhdudiyyət yoxdur axı. Şadlıq evine 50 nəfər 100 nəfər girir. Siz ad açıqlayın da tələb kim tərəfindən? Burada 30 nəfər yoxdur. Yazılı göstərişi kim verir? Yazılı sənəd göstərin ki belədir. Ölkə dağdanına idarə olunmayanda bərbad olur. Görədə o adamın adı kimdir? Kim idarə edirsiniz? Adam bu müsavatçılar üçün. Ad verin. Tələb belədir, tələbi kim verir? Ya hakimiyyətin polis təmsilçilərinin qanunsuz tapşırıqlarına əməl etmək məcburiyyətində qalırıq. Ya da tədbirimizi burada keçiririk, çıxışlarımızı burada eləyirik və sonra da sonrasına baxırıq. Onun gedir gülü qoyarıq orada. Gedək. Yol verin. Yol verin, yol verin. Yol verin. Olur. Yox, hamı olur. Sizlərlə bu kimi xidmət edəcəksiniz. Olur, saxla. Saxla da dedin. 10'dur. Saxlayın orada. Ona müəllim özünüz qərara gəldiniz. Mən keçmişdim. Gözdü. Jurnalistlər buraxın. Jurnalistlər. Jurnalist. Jurnalist. Sönü sürətdə burada əslində sıxlıq yaradılır. Sönü sürətdə burada maneçilik görür. Səbəb nədir Arif bəy? Bu deyil. Mehmet Emir Asuzade'nin böyüklüyünün dərk olunmasını istəmirlər. Mehmet Emir Asuzade'nin yubiley təntənəli seçilməsini istəmirlər. Ona maneçilik görməyə çalışırlar. Eyni zamanda Azərbaycanda demokratik qüvvələrin, müxalifət qüvvələrinin, o cümlədən Müsavat Partiyasının tərəfdarlarının sayının bilinməsini istəmirlər. Əslində biz bütün bu bizə qarşı olan maneçilikləri nəzərə alaraq bura gəlmək arzusunda olan adamların çox az bir qismi ilə bura gəlmiş. Yəni təxminən bir 50 nəfərin iştirakı ilə bu tədbiri keçirmək qərarına gəlmişik. Çünki heç bir yerdə, hətta qapalı məkanda 50 nəfərdən ibarət olan bir qapalı məkanda belə tədbirlərin keçirilməsinə qadağa yoxdur. Amma bununla belə gördüyünüz kimi bizim qarşımıza alıb bizim tədbirimizi keçirməyimizə maneçilik törədir. Ancaq bu əslində hakimiyyətin nüfuzuna xələl gətirə bilər. Yəni bu cür davranışlar Mehmet Emir Asuzade'nin nüfuzuna xələl gətirə bilməz. Müsavat Partiyasının nüfuzuna xələl gətirə bilməz. Çünki tam açıq aydın görür ki, bizim bu tədbiri keçirtməyimizə hakimiyyət zorakılıqla maneçilik törədir. Əslində burada olan polislərin də bir günahı yoxdur. Yəni onlar əmrə tabi olmuş insanlardır. Onlara əmr veriblər ki, Müsavat Partiyasının üzvlərini 10 nəfərdən artıq Rəsulzadənin abidəsi önünə buraxmayın. Yəni onlar da bu əmrə tabiçilik göstərib bizim qarşımızı kəsiblər. Yəni cəmiyyətdə belə bir qarşı duruma yaradırlar. Əslində Mehmet Emir Asuzade'nin doğum günü bütün Azərbaycan xalqı üçün bayram olan bir gündür. Mehmet Emir Asuzade, elə mən əvvəldə də dedim, yəni Azərbaycan miqyasına sığmayan bəşəri bir şəxsiyyətdir, nəhəng bir şəxsiyyətdir və belə bir şəxsiyyətin ad günü əslində Azərbaycanda dövlət bayramı kimi qeyd olunmalı. Yəni hörmətli gənc polislərimiz də eşidirlər. Yəni bu tək bizim bayramımız deyil, bu hər bir Azərbaycan vətəndaşının, dünyada yaşayan 50 milyon Azərbaycanlının bayramıdır. Çünki Mehmet Emir Rəsulzadənin apardığı siyasət, onun mübarizəsi, onun yaratdığı Müsavat Partiyasının təşkilatçılığı da Azərbaycan xalqının iradəsi ilə Azərbaycan dövləti qurulub. Bugün Azərbaycan adlı dövlət ona görə mövcuddur ki, Mehmet Emir Rəsulzadə, onun silahdaşları və onun apardığı mübarizə var idi. Ona görə biz istənilən halda, yəni bu bizə bu maneçiliklər törədilsə də biz ənənəmizə uyğun olaraq Rəsulzadənin heykəli önünə gül dəstələrimizi qoyacağıq. Onun valideynlərinin məzarlarını ziyarət edəcəyik. Yəni biz 30 ildən çoxdur ki, bu ənənəyə sadiqik Müsavat Partiyası olaraq biz hər il yanvar ayının 31-də bura gəlmişik. May ayının 28-də bura gəlmişik və Mehmet Emir Rəsulzadənin xatirəsini
onun silahdaşlarının xatirəsini burada layiqincə almağa çalışmışıq, cəhd göstərmişik. Bu cəhdimizi bu dəfə də davam etdiririk. İndi polislər yol verəcəklər, yəqin ki, yol verin. Yol verin, yol verin. Yol verin. Rəsulzadə! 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 Hazırda bir neçə jurnalist, üzr istəyirəm, bir neçə müsahibatçını saxlayıblar gördüyünüz kimi. Sen taşıdığın bayrağın mahiyetini bilmiyorsun. Biz sizi kesip adlayıp gelin. Biz razılaşmamışız, yalan danışma. Daha çok təbliğ edir. Ve daha çok insanın bu hadisədən xəbər tutmasına, bu hadisəyə münasibət bildirməsinə səbəb olur. Özləri bilirlər, öz səhvlərində, öz səhvlərində nəticələrinə baxıb görəcəklər. Bu hakimiyyət bir sadə bir həqiqəti dərk etməkdir. Azərbaycanın tarixində, müasir tarixində yaxşı nə varsa, hamısı Müsavat Partiyasının və Rəsulzadənin adı ilə bağlıdır. Azərbaycanın inkişafını istəyən, xoşgününü istəyən, uğurlarını, qələbələrini istəyən, istənilən siyasət, istənilən hakimiyyətdə olsun, harada olur olsun, Rəsulzadə yoluna, Rəsulzadə Elçibəy yoluna əməl etməlidir. Biz 44 günlük savaş dönəmində də gördük ki, o uğur ona görə əldə olundu ki, Rəsulzadə ideallarına, Rəsulzadə Elçibəy yolunun müsavatçılıq dəyərlərinə uyğun hakimiyyət addımlar atdığı üçün uğurlar qazanıldı. Və eyni zamanda da Azərbaycanın bütün uğursuzluğu Rəsulzadə xəttinə, Rəsulzadə Elçibəy yoluna, müsavat dəyərlərinə zidd mövqə tutmaqla bağlıdır. Və bunu da hakimiyyətdəkilər görürlər. Niyə bu qədər tərslik edirlər, israr edirlər? Özləri bilərlər, özlərinə ziyan edəcəklər. Bu dəyərləri hörmətdən salmaq, uğurdan salmaq, Azərbaycan xalqının qəlbindən, şuurundan, təfəkküründən çıxartmaq mümkün olan şey deyil. Özünüz də bunu şahidiniz ki, ildən ilə cəmiyyətdə Rəsulzadə Elçibəy yoluna, bu dəyərlərə, müsavatçılıq ideallarına münasibət getdikcə daha çox yayılır, müsbət xarakter alır və bunun da müsbət nəticələrində hesab edirəm ki, o qədər uzun zaman keçmədən bütün Azərbaycan xalqı görəcək. Mən sizi və sizin simanızda bütün xalqımızı bir daha bu böyük bayram münasibətiylə təbrik edirəm. Çünki Rəsulzadənin doğum günü bütün Azərbaycan xalqı üçün, bütün düşünən insanlar üçün dünyada böyük bir bayramdır və bayram münasibətini hamımızı bir daha təbrik edirəm. Yəni biz tədbirimizi istənilən halda baş tutmuş və səmərəli hesab edirik. Ən azı elə internet televiziyaları vasitəsilə, televiziya kanalları vasitəsilə ən azı 100 minlərlə adam bugün Rəsulzadənin doğum günü olduğunu, müsavatın, müsavatçıların, demokratik qüvvələrin Rəsulzadə Elçibəy ideyalarına, bütün baskılara baxmayaraq öz sədaqətini davam etdirdiyini, eyni zamanda Azərbaycan hakimiyyətinin Rəsulzadəyə, onun irsinə, onun ümumi ideoloji siyasi sisteminə olan münasibətini görəcəklər, şahid olacaqlar. Bugün doğrudan da böyük bir bayramımızdır və 50 milyonluq Azərbaycan xalqı üçün bugün çox əziz, çox doğma bir gündür. Bir nəfər, iki nəfər.
Əli çək deyirəm. Harda yazdın? Bura xana. Qanunu göstərəm. Hansı qanunda? Tələmə. Çəkin onu. Götürürəm. Onun əsərlərinin təbliğ olunmaması, Məhəmməd Əmir Rəsulzadənin ideoloji siyasi xəttinə zidd olan bir siyasətin yeridilməsi heç də Məhəmməd Əmir Rəsulzadənin onun ideyalarının həyata keçməsinin əbədi olaraq qarşısının alınması demək olmayacaq. Məhəmməd Əmir Rəsulzadə ideyaları qalib gələcək. Biz bu ideyaları yaşadırıq. Əbülfəz Elçi bəyin rəhbərliyi altında əsrin sonunda məhz Məhəmməd Əmir Rəsulzadənin rəhbərliyi altında əsrin əvvəlində qurulmuş Azərbaycan Xalq Cümhuriyyəti, Demokratik Respublikamız bərpa edildi. İndi də Rəsulzadə Elçi bəy yolunun davamçıları, Müsavat Partiyası, Azərbaycanda olan digər demokratik qüvvələr, Azərbaycanda ərazisi bütöv olan, hüquqi bir dövlət olan, azad bir cəmiyyət olan bir dövlət yaratmağa çalışırlar. Çünki elə Məhəmməd Əmir Rəsulzadənin qurduğu cümhuriyyət belə bir cümhuriyyətdir. Bu cümhuriyyətin dəyəri təkcə onda deyildi ki, Cənubi Qafqazın əksər ərazilərini, 114 min kvadrat kilometr ərazini əhatə edən bir Azərbaycan dövləti yaranmışdı. Yəni bu dövlət həm də ona görə əhəmiyyətli idi, ona görə tarixidir, ona görə unudulmazdır, ona görə əbədidir ki, o dövlət həm də demokratik bir dövlət idi. 20-ci əsrin əvvəllərində dünyanın çox az ölkələrində demokratik dövlətlər var idi və bu dövlətlərdən biri də Azərbaycan dövləti, Azərbaycan Xalq Cümhuriyyəti idi ki, onu Rəsulzadənin rəhbərliyi altında Müsavat Partiyasının təşkilatçılığı ilə Azərbaycan xalqı öz iradəsi ilə yaratmışdı və biz bu dövləti bərpa etmək uğrunda mübarizə aparırıq. Yolumuz Rəsulzadə İlki bəy yoludur. Yolumuz Azərbaycanda ərazisi bütöv olan, hüquq dövlət, demokratik cəmiyyəti olan bir firavan Azərbaycan yaratmaqdır və bu yolda biz hökmən uğur qazanacağıq, qalib gələcəyik. Sınavınızı fürsətdən istifadə edərək bütün 50 milyonluq Azərbaycan xalqını, Şimali Azərbaycan, Cənubi Azərbaycan və dünyanın hər yerində yaşayan dünya Azərbaycanlılarını Böyük Məhəmməd Əmir Rəsulzadənin anadan olmasının
138 illiyi münasibetiyle ürəkdən təbrik edirəm. Var olun. Sağ olun. Arif Bey, yenə gördük sizə polis deyəsən təzik oldu, parçalanma oldu. Baxın, bəli, biz əvvəlcədən nəzərə alaraq ki, polis bura gəlməyimizə maneçilik törədir. Biz cəmi 50 nəfər təxminən adamla gəlmişdik. 50-60 nəfərlə burada Rəsulzadənin abidəsini ziyarət etmək, onun yaxınlarının məzarlarını ziyarət etmək niyyətimiz vardı. Ancaq hakimiyyət hətta bu 50 nəfərlik müsahib partiyasının qrupuna da dözümsüzlük göstərib, bizim bura 10-10 keçməli olduğumuzu bildirdi. Bu da tamamilə qanuna ziddi. Yəni, heç bir qanunda pandemiya ilə əlaqədar müəyyən olunmuş normalarda açıq havada 10 nəfərlik qruplarla hərəkət etməyin zəruriliyi haqqında heç nə yoxdur. Hətta biz onların diqqətinə çatdırdıq. Yəni 150 nəfərin iştirakı ilə qapalı məkanda toy məclisi keçirtməyə icazə varsa, nədən 50 nəfərlik bir qrupun məsafə saxlamaq şərti ilə açıq havada tədbir keçirmək səlahiyyəti olmasın? Həm də onu nəzərə alaq ki, Azərbaycanda müəyyən dövlət tədbirləri olanda, hətta idman tədbirləri olanda, bəzən minlərlə, bəzən 10 minlərlə adamın stadionlara yığılması, başqa-başqa tədbirlərdə iştirak etməsi halları olduğu halda İstər 20 yanvar günlərində, istər Xocalı abidəsi ziyarəti zamanı, istər buraya Rəsulzadənin məzarı önünə, Rəsulzadənin abidəsi önünə gəldiyimiz məqamlarda hakimiyyət daim bizim üçün problemlər yaradır. Yəni bu təkcə Rəsulzadəyə hörmətsizlik, Rəsulzadənin ideoloji siyasi sisteminə hörmətsizlik yox, həm də bugünkü hakimiyyətə müxalifətdə olan qüvvələrin bir yerə toplanmasının qarşısını almaq, ölkədə hətta bu qədər məhdud olan sərbəst toplaşma azadlığını bir qədər də məhdudlaşdırmaqdır. Yəni, məqsəd bundan ibarət. Buyurun, sən. Doğrudan da çox böyük bir bayramdır. Məhəmmədən Rəsulzadə Novxanı kəndində anadan olub. Bu kəndin ən hörmətli şəxsiyyətlərindən biri olubdur. Amma bugün Rəsulzadəni bütün Azərbaycan, bütün Türk dünyası və bütün demokratik dünya ictimaiyyəti tanıyır, bilir və dəyərləndirir. Bugün təkcə Bakıda deyil, Azərbaycanımızın müxtəlif güşələrində və mən əminəm ki, Güney Azərbaycanda da Rəsulzadənin doğum günü qeyd olunur. Bugün Ankarada Məhəmmədən Rəsulzadənin müqəddəs məzarının olduğu məkanda onun qurduğu Azərbaycan Kültür Dərnəyi başda olmaqla, hörmətli Cəmil Ünal başda olmaqla bizim böyüklərimiz, ağsaqqallarımız, dostlarımız da o məzarı ziyarət edirlər və ürək sözlərini orada deyirlər. Əminəm ki, dünyanın müxtəlif mərkəzlərində də Rəsulzadənin qədrin qiymətini bilən, müsahibatçılığın qiymətini bilən insanlar bir araya gələrək bu günü bayram kimi qeyd edirlər. Və bu da təsadüfi deyil. Çünki Azərbaycanda bir qədər əvvəl də söylədiyimiz kimi, yaxşı nə varsa, uğurlu nə varsa son əsrlərdə, müasir Azərbaycan müasir tarixində hamısı Məhəmmədən Rəsulzadənin adı ilə, onun idealları ilə bağlıdır, müsavatçılıqla bağlıdır, Rəsulzadə Elçibəy yolu ilə bağlıdır. Və hakimiyyət bugün göstərdiyi münasibəti uzun illərdir ki, bu münasibəti göstərir. Ancaq bunun heç bir faydası yoxdur. Tarix göstərir ki, böyük şəxsiyyətlərin heykəli xalqların, insanların ürəyində, qəlbində, təfəkküründə, şuurunda yer alanda əbədi olur. Bu son hadisələr də Qazaxıstan hadisəsində bir daha gördünüz ki, ən böyük diktatorların, ən böyük müdrik sayılan adamların belə heykəlləri xalqın ürəyində olmadığı üçün, xalqın şuurunda olmadığı üçün bir hadisədə görürsən ki, darmadan edilir, gedir. Amma Rəsulzadə kimi, Elçibəy kimi böyük şəxsiyyətlərin heykəlləri xalqımızın ürəyindədir, şuurundadır. Daim belə olub və daim də belə olacaq. Azərbaycanın da bir qədər əvvəl dediyimiz kimi gələcəyi də, keçmişi olduğu kimi gələcəyi də bu dəyərlərə bağlıdır. Uğur qazanmaq istəyən qüvvə bu dəyərlərə sayğıyla yanaşmalıdır. Bu dəyərlərin əsasında hərəkət eləməlidir. Rəsulzadə Elçibəy yoluna uyğun şəkildə addımlar atmalıdır. Uğur da bu yolda olacaq, qələbə də bu yolda olacaq. Bu yola sayğısızlık göstermek isteyenlerse öz halklarıyla evvel ahir karşı karşıya gelmiş olacaklar ve çok ciddi bir uğursuzluğa düşer olacaklar. Biz yolumuzu devam edeceğiz. Dediğim gibi bu yol Rəsulzadənin yoludur, Rəsulzadə Elçibəy yoludur, müsavat yoludur, müsavatçılık yoludur. Ve ben bu yolda uğurlar, qələbələrimizin devam edeceğine tam eminim. Bir daha bayramımızı təbrik edirəm ve sizin simanızda bütün Rəsulzadəni sevenlerin bayramlarını təbrik edirəm. Var olun. Çok sağ olun Səbək. İndi Məhəmməd Əmir Rəsulzadənin yaxınlarını, məzarlarını ziyaret edəcəyik. Salam. Salam.
Sorulara kısmen cevap verdik. Yani bu kıskançlıkla bağlı. Tarihimizin büyük şahsiyetlerini güya tarihten silip özlerinin adlarını o boşalmış yerlere yazacakları ümidiyle bağlı. Ancak bu ham hayallardı. Ne o insanların adını Azerbaycan tarihinden, halkımızın üreğinden, şuuruna silmek mümkün değil. Ne de sünni sebeple halkın üreğine girmek mümkün değil. Xalqın təqdirini qazanmaq istəyən qüvvə dediyim kimi Rəssad Elçibə yoluyla getməlidir və müsavatçılıq dəyərlərinə uyğun hərəkət etməlidir. Bütün qalan cəhdlər əbəs cəhdlərdir və heç fayda gətirməyəcək onlar. Destek görmüş, verirsen sordur.